Qarabağ Universitetinə bu il minimum keçid balları nə qədər olacaqdır? Türkiyə-Azərbaycan Universiteti harada yerləşəcək? Hansı ixtisaslar tədris olunacaq? Və nə qədər tələbənin qəbulu nəzərdə tutulmuşdur? İxtisas seçimi nə zaman başlanacaq? Və ixtisas seçimini mən özüm edə bilərəmmi? İxtisas seçimi üçün hansı abituriyent jurnallarından istifadə edilməlidir? Bu məsələləri aydınlıq gətirmək üçün mən istədim ki, burada izahlı bir video çəkim və həm valideynlər, həm də abituriyentlər ixtisas seçimi ilə bağlı ətraflı məlumat əldə etmiş olsunlar. Çünki bizə çoxlu suallar gəlir, xüsusən də qeyd etdiyim kimi Qarabağ Universiteti ilə bağlı, həmçinin Türkiyə-Azərbaycan Universiteti ilə bağlı, həmçinin ADO Universitetinə qəbul şərtləri necədir? Qısa bir neçə, təxminən 3-5 dəqiqəlik çalışacağım, sığışdırım məlumatları. İlk öncə Qarabağ Universitetindən başlayaq. Qarabağ Universiteti bilirsiniz ki, bu il cənab prezidentin sərəncamı ilə ilk dəfə olaraq sentyabr ayından tələbələrin üzünə qapılarını açacaq. Yəni ilk dəfə tələbə qəbulu həyata keçiriləcək deyə orada minimum keçid balları hələlik müəyyənləşməyib. Bəs kimlər qəbul ola bilər? Deməli, mən Qarabağ Universitetində hansı ixtisasların olacaqlarını deyim. Pedaqoji fakültə, yəni müəllimliklə bağlı riyaziyyat müəllimliyi, ibtidai sinif müəllimliyi, xarici dil və Azərbaycan dili ədəbiyyat müəllimliyi. Həmçinin İqtisadiyyat fakültəsi, Beynəlxalq Ticarət və Logistika, İqtisadiyyat, Maliyyə, Menecment, Mühasibat və Dövlət Bələdiyyə İdarəetməsi. Həmçinin Humanitar və Sosial Elmlər fakültəsində nələr tədris olunacaq? Beynəlxalq münasibətlər, hüquqşünaslıq, tarix, psixologiya. Mühəndislik fakültəsində nələr tədris olunacaq? Elektrik və elektronika mühəndisliyi, inşaat mühəndisliyi, kompüter mühəndisliyi, logistika və nəqliyyat texnologiyaları mühəndisliyi, mexatronika və robot texnika mühəndisliyi, həmçinin incəsənətlə bağlı hansı ixtisaslar olacaq? Musiqi müəllimliyi, fortepiano, violin, skripka, klarnet, saksofon, tar, kamança, saz, qanun, nağara, balaban, qarmon. Dekorativ tətbiqi sənətdə bədii toxuculuq, bədii keramika, dizaynda interior dizayn, qrafik dizayn, geyim dizaynı, instrumental ifaçılıqda isə tar, kamança, saz, qanun, qarmon, nağara, balaban, fortepiano, violin, skripka, klarnet, vokal sənəti, xanəndəlik, milli vokal və turizm fakültəsində isə turizm işinin təşkili ixtisasları fəaliyyət göstərəcəkdir. Qarabağ Universitetinin balına qədər olacaq, bayaq da qeyd etdiyim kimi, mən düşünürəm ki, hələlik konkret ballar olmadığı üçün və hökumət tərəfindən, nazirlik tərəfindən böyük marağın bu sahəyə yüksək bal toplayan şagirdlərin, abituriyentlərin bu məsələ ilə bağlı təşviqi hesab edirəm ki, burada ballar yüksək olacaqdır. Çünki, belə deyim, Qarabağ Universiteti Azərbaycan təhsil üçün, hökuməti üçün, özümüz üçün müstəsnə bir yeri var. Ona görə də hökumət çalışır ki, nazirlik çalışır ki, bu sahədə bu universitetdə ən yüksək göstəricilərə malik tələbələr təhsil alsın. Əlavə olaraq onu qeyd edim ki, subbakalavrlar bu il, yəni onların deməli nəticələrinə əsasən, bilirsiniz ki, subbakalavrlar imtahan vermədən digər universitetləri seçə bilərlər, amma Qarabağ Universitetini seçmək mümkün olmayacaq. Niyə? Çünki bu universitet təzə yaradılıb, burada ancaq hələlik imtahan vasitəsilə qəbul prosesi həyata keçirilir. Sabah kurslarda bildiyiniz kimi hüquq fakültəsi verildi Qarabağ Universitetinə. Qarabağ Universitetində oxuyan tələbələr pulsuz yataqxana, pulsuz kompüterlə təmin olunacaqdır. Universitetə qəbul olan tələbələr demək olar ki, hamısı təqaüdlə təmin olunacaqdır və yüksək bal toplayan tələbələr üçün əlavə təqaüdlərin də ayrılması nəzərdə tutulmuşdur. Türkiyə-Azərbaycan Universiteti Bakı şəhərində tədris binasının yerləşməsi nəzərdə tutulmuşdur. Deməli, təxminən 100 tələbənin qəbulu nəzərdə tutulur. Qarabağ Universiteti haqqında bir də onu deyim ki, təxminən 1000 civarında tələbənin qəbulu nəzərdə tutulmuşdur. Türkiyə-Azərbaycan Universitetinə əsasən birinci qrup ixtisasları, deməli, mühəndislik, texniki, texnoloji sahələr üzrə ixtisasların birinci növbədə tələbə qəbulu həyata keçirilməsi nəzərdə tutulmuşdur. Türkiyə-Azərbaycan Universiteti təxminən pedaqoji universitetlə ortaq yaradılması tam dəqiq məlumat yoxdur, harada yerləşəcəyi ilə bağlı ünvanın. Amma Bakı şəhərində Politexnik adlandırdığımız texnik universitetlə birgə yaradılması nəzərdə tutulmuşdur. Yəni, sentyabr ayında artıq orada qəbul prosesi tələbələrə üzünü qapılarını açacaqdır və bu il ixtisas seçimi zamanı Türkiyə-Azərbaycan Universitetinə də ixtisas seçimi etmək mümkündür. Daha sonra nəyi demək istərdim? İxtisas seçimi edərkən abituriyent jurnalının bir ixtisas seçimi ilə bağlı olan jurnalı var. Nömrə səhv etmirəmsə 2-dir. Və bir də keçən ilin keçid balları olan jurnal var ki, abituriyent jurnalı, siz bundan istifadə edərək ixtisas seçiminizi həyata keçirə bilərsiniz. Amma keçən ilin keçid ballarından istifadə edib təkcə bundan yararlanaraq ixtisas seçimi etmək doğrudurmu? Xeyr, təbii ki, doğru deyil. Niyə? Çünki keçən ilə bu il arasında çox böyük fərqlər var. Həm üçüncü qrupda, həm ikinci qrupda, birdə, dörddə, bütün qruplarda ümumiyyətlə keçən ilə bu il arasında fərqlər mövcuddur. Və keçən ilin balına əsaslanıb bu ixtisas seçimi etmək doğru qərar olmazdır. İxtisas seçimi üçün
hansı məqamlara diqqət yetirmək lazımdır? Ən vacib məqamlar bundan ibarətdir ki, Dövlət İmtahan Mərkəzinin belə deyim, açıqladığı statistik məlumatlar əsas götürülür. Həmçinin bu il abituriyent qruplarından toplanmış məlumatlar, yəni abituriyent qrupları var ki, Facebookda və digər Instagramda filan. Orada məlumatları, statistik məlumatları götürməlisiniz ki, müraciətlər nə qədərdir, hansı ixtisaslara təxminən nə qədər müraciət olacaqdır və bunun sayəsində artıq ixtisas balları müəyyən olunacaqdır. Həmçinin bu il ərizəsini təsdiq edən abituriyentlərin sayı və bal ardıcılığı ilə, yəni 500-dən yuxarı toplayanların sayı, 600-dən yuxarı bal toplayanların sayı, 400-dən, 300-dən bütün bunları toplasaz, düzdür, biraz çətin prosesdir, ancaq hesab edirəm ki, ixtisas seçimi zamanı bütün bu məqamlar mütləq şəkildə nəzərə alınmalıdır. Həmçinin universitetlərin reyting sıralamasına baxmaq lazımdır. Universitetləri bitirəndən sonra karyera imkanları nəzərə alınmalıdır. Şagirdin istəkləri nəzərə alınmalıdır. Bax, bu məqamlar ixtisas seçimi zamanı ən vacib faktorlardır. Çünki bəzi hallarda diplom alım deyə ixtisas seçimi edirlər və nəticədə diplom aldıqdan sonra həmin sahə üzrə abituriyentin marağı olmur və işləmək istəmir və belə olan halda günahkar dövlət, hökumət və yaxud da ki, nazirlik olur ki, mənim diplomum var, işləmək istəmirəm. Ona görə də həm valideynlərə, həm də şagirdlərə tövsiyəm ondan ibarətdir ki, gələcəkdə arxasıca gedəcəyiniz peşəni seçin, ixtisası seçin, diplom almaq xatirinə, ali təhsilli olum deyə ixtisas seçməyin. Bu, sizin gələcəkdə istəmədiyiniz peşəyə sahib olmağınız anlamına gələ bilər. Hər bir abituriyentə uğurlar arzulayıram. Əgər ixtisas seçiminizi bizə etibar etmək istəyirsinizsə, o zaman burada qeyd olunan nömrələrə əlaqə saxlayın. Ünvanımız Biləz Zəhri qəsəbəsində yerləşir mərkəzimiz. Gəlib burada şəxsən də iştirak edə bilərsiniz. Rayonda yaşayan abituriyentlər üçün isə onlayn şəkildə ixtisas seçimi həyata keçiririk. Hər birinizə bir daha uğurlar arzulayıram.